xanımların 20-22% olur və özünü müxtəlif şəkildə göstərir. Bir xanım gəlir mənim yanıma, hər yerdə müalicə alıb Samir bəy. Deyirəm, nə olur? Çox nadir hallarda rast gəlir. Birdən-birə deyir, nəfəsim tutulub, burunla nəfəs alamıram. Yəqin deyir, çirk var burada. Deyirəm ki, fasilə nə qədər olur? Deyir, olur da, ayda əldə 2-3 dəfə tutur. Deyirəm, qalan günlər o çirk qaçır, gedirmi? Hara gedir? Migrenin formasıdır. Hə, migrenin formasıdır. Ən çox təbii ki, boyundan tutur və qalxır, gözə vurur bir tərəfli. Və bəzən şiddətli olanda boyun, ürək bulanma da verə bilər. Daha güclü olanda qusma da verə bilər. Bəzən gicgahdan yuxarıdan tutur, gözə vurur. Bəzən yerini dəyişir, bəzən dəyişmir. Bəzən də alından tutur, gözə vurur, ya vurmur. Çox, yəni bu həyatı bezdirir və bu insanlarda işığa həssas olurlar, səsə həssas olurlar və eyni zamanda görürsən ki, çox tez qıcıqlanırlar, əsəb olurlar, gərgin olurlar, həyatdan bezirlər belə demək olsa və dərman içməkdən, tabletkalar qəbul etməkdən mədə, bağırsa, qaraciyər və böyrəkləri sıradan çıxarırlar, sinir sistemini pozurlar və təbii ki, onun da siz bilirsiniz və izləyicilərimiz də bilir ki, bunun hələlik dünyada iynə dərmanla müalicəsi yoxdur. Onun müalicəsi hələlik bizdədir, premium klinikasında. Nəyə görə? Ona görə ki, təbii üsullardan arı, zəli, qurbağa, təbii bitkilər və məlhəmlərlə insanları baş ağrısından azad edirik. Yəni, migren xəstəliyinin insanlar, bax, bu gündə, inanın ki, bax, indi bizdə bu qaymalitə müalicə eləmək üçün biz indi tozlar var, tökürük, ya məlhəm tökürük, tərtəmiz təmizləyir. Gələn insanların 99%-i qaymorit adından gələn insanları, mən də insanlar kimi deyirəm, xəstələrim ismi haymoritdir. Haymorit adından gələn insanların 99%-i migrendir. Burun forması və yaxud alın formasında. Yəni, bunun da müalicəsi, hörmətli tamaşaçılarımız, bilirsiniz ki, dünyada bir tək Seyfəddin Əsəd müalicə eləyir. Bütün dünyada migren xəstəliyini. Əlaqə nömrəsini xatırladaq, sonra nəfəsdən ifamızı təqdim edəkdir, başa reklamları ayırlaq. Seyfəddin Əsədlə əlaqə saxlamaq istəyənlər 055-lə 250-10-80, 070-lə 236-11-11, 050-lə 635-04-22. Bütün nömrələrdə WhatsApp var. Bu arada da Instagramda Seyfəddin Əsəd, yəni direktdən də yaza bilərsiniz. YouTube-da da Dr. Seyfəddin Əsəd yazmaqla yüzlərlə müalicə haqqında müayinələri dinləyə bilərsiniz. Nəfəsin ifası olacaq.